Mən valideynlərim üçün də arxıxdım, Ərifət. Mən anam üçün, Hacıxanım, mən o qədər təşəkkür edirəm ki, bu gün həqiqətən, ə, yəni anamın burada gözəl səsinə eşitmək, onun o gözəl nurlu sifətini görmək istəyirdim, amma təəssüf edirəm. O dəfə keçən il məndən küsmüşdü ki, Niyatanqın müsahibəsini verdin, mənim müsahibəmi vermədin. Özü bir-bir ilə qısqanırlar ki, mənim üstümdə davadır. <laughs> Uşaqlıqdan ha elə bilmirəm indi. Hoşgədəm belə tanınır nə. Mənim valideynlərimin övladlarının hamısını sevir. Amma nəsə anam həmişə qısqanırdı çünki mən atamın dəli cəlsinə aşiqiyəm. Mənim üçün ideal kişi, ideal ata, ideal dost, ideal ömür yoldaşı atamdı. Hamının ata sözü çün əzizdir. Allah bütün ataları qorusun. Amma mən atam doğuşdur bilir bunu uşdur mən belə atamı çox sevirəm, uşaqlarım da doğuşun aşiqidir. Onu çox sevir. Bizim evə gəlib-gedən məclislər. Və görürsüz Rüfət bəy, görürsüz atasının bir damcası. Bəli, bəli. Dinə oxuyanda da ancaq gəlir də qaçır da gəlir də yanına. Ancaq onu çəkir. Yəni hə, o məndən keçib övladlarıma ki, atalarının aşiqidilər. İndi ana, keçən il verdiyim müsahibəni Aynurə verə bilər. Nə olar, qoy onu verək də. Verin qoy anamın könlünü şad olsun. Bəli, bəli. Səni çox sevirəm Hı, mənim bəli. əziz anam. Nə yaxşı ki mənim anamsan. Ananın, Allah atanın, Allah atanın Allah. könlünü şad edən Yana... adam cənnətə yaxınlaşır. Allah. Allah. Allah bizə daim imkan versin ki onların könlünü şad edək. Allah valideynlərin Allah. önünə nankör övlad çıxartmasın. Xeyirli övlad çıxartsın. İzləyək. Ruscada mənim uşaqlığı yadıma düşdü. 4-də 5-də oxuyurdu. Biz də evdə qızlar hazırlıq görürdük onun ad gününə. Böyük bacılar. Hə nə isə gördüm ki, bir səs gəlir. Çıxdım ki, uşağı yığıb özü ilə oxuyanları, tay tuşların yığıb mikrofonu alır və elə nə onlara dərs keçir, onlara müsahibə alır. Bala bu nədir deyir ki, mən jurnalistəm, bunlardan müsahibə götürürəm bunlardan. Elə könlü hara idisə ora da getdi, düşdü. Özünü fikirləşmir, anca atasın, anasın fikirləşir. Elə bilən ki, dünya duran atan, biz durmalıyıq, yox. Xoş gəldim xanım. Hərəmin bir vaxtı var. Üzümüz ağ olsun. Mənim evladlarımın hamısının üzü ağ olsun. Ataya, anaya nə dürdüsüsə, Allah öz qavaqlarına çıxarsın. Öz evladları da onlara eyl olsun. Hoşgadamın çox çətinlikləri olub. Hoşgadam çətinliklərinə gərəndir, dözəndir. Öz də hoşgadamınla kadınlar yox, kişilər vuruşur. Oh my god, acıq hoşgörəm nə ilə bir kişidir. Amma onun öz ürəyinin düzdüyünə, onun öz əqidəsinin qora həmişə hoşgörəm üstün gəlir. Çünki Allah görür, Allah onun tərəfində olur. Qızım səni təbrik eləyirəm. Neçə belə illər keçirəsən. Sağlıqla, salamatçılıqla, sağ canınla, balalarınla, ailənglə. Hoş qəram nə qədər atya anıya. Yaxşı sansa, hörmətlisansə, onu balalarından görəsən. Allahı çağırıb Allahdan istəyirəm bunu. Sən çox gözəl evladsan. Allah Tala balalarınla onu sənə versin, göstərsin. Ad günün mübarək olsun. Şad günün olsun, yolun yaşıl işıqlı olsun. Çoxlu çoxlu sən öpərəm. demək istəyirəm. Bu xalq biz sizni sizi siz, çox sevir. Sizə çox böyük sayğı ilə, çox böyük məhəbbətlə sizin efirlərinizi, olduğunuz o efir məkanlarında sizə daha doğmalıq, istilik münasibət bildirirlər. Ona görə də ki, siz öz valideynlərinizə, öz ailənizə, öz doğmalarınıza o qədər dəyər verirsiniz ki, ə, qarşınızda o əziyyətini çəkdiyiniz insanlara da elə dəyərlə, onlara da elə toxumalıqla yaxınlaşırsınız deyəm. Ona görə xaq sizi mükəmməl, mükəmməl sevirsiniz. Mən öz bacım kimi sizin qarşınızda baş əyərək sizə minnətdarım. Deyirəm ki, siz bucura valideynlərinizə dəyər verirsiniz. Var olun. Var olun, var olun. Mən ana deyici düşmənnə kiçilərdi. Məndən məsləhət deyir, bir söhbət deyir hətta adam danışır, bəz də hiss edir ki, yeke-yekən ye, ağsı yox. Öz yaxınlarımızdan başqa bu heç kimə təsir edə bilməz. Və həmin gün də bütün dünyada hamısının adi gün kimi gəlib keçəcək. Bir dən insana yanan yaxınlarıdır. Ona görə də ata-ananın qədrini biləy, yaxınlarının qədrini biləbəs edeyim. Kimdir Fətbəy, bir saniyə. Sənin ad günündür. 100 il yaşasanı bəzəm. Ananın sənə xoş sözü idi. Hoşbəxt olasan, qızım. Mən də ürəkdən təbrik edirəm. Çox sağ ol əzizim. Deməli, Ə, mən iki dəfə deyirəm ki, mən öz həyatımı valideynləmə verirəm. İkdəfə də doğum günün. Nə belə bir şey baş verəndə mən həmişə düşünürəm ki, Allah səni nəyəsə hazırlayır nəyəsə. Nəsə baş verəndə mən deyirəm ki, mütləq onun sənin xeyrinədir. E, Əgər bil ki, mən dəhşətli dərəcədə vaidənlərimə bağlıyam. Bu il ilk dəfə mənim vaidənlərim mənim doğum günümdə olmandır e, ki, Allah məni nəyəsə öyrəşdirirmi? Nəsə gələn indi belə bir şey olsa, e, mən hmm, Ee, herkesin hayatta bir isteği var. Ben bütün uğurlarımı valideynlerim için e, kazanmaya çalışmışam. Ben bir defa danıştım. Ben bir yıl valideynlerimin hayatta olduğunu bilmedim. E, çünkü <laughs> bir yıl mübariz. Narınçlar her tarafta muhasirede olan kenti. Benim valideynlerim bir yıl düşmenin... <laughs> öyle değil. Məhsurədə saxladığı o ağır müharibənin getdiyi bir bölgədə idik. Mən Naxçıvanda təsir alırdım. Bir il sonra qardaşım rəhmətlik İlyas, sonra əm oğlum Şakir burdan salamlayıram onu. Onların sayəsində mən valideynlərimin sağ, sağ həyatda olduqlarını bildim. Və mən ilk dəfə İmişli də çadır şəhərciyində valideynlərimi o çadırda, o iki mərtəbəli evdə Bahlacə bir palçığın içində çadı. Orda 12 nəfərin bir gecə hamı bir yerdə yatdığını görən gün özümə bir söz verdim ki, bütün həyatım boyu valideynim üçün çalışacağam. Onları xoşbəxt edəcəm. Onların evi də olacaq, hər şey olacaq. 20 il mən inanın mənə ki, uşağımın 20 yaşına qədər mən vahidinlər üçün mücadilə etdim. Hər şey, hər şey belə yaxşı olan vaxtım mənim atamın xəst oldu. <laughs> onlar indi o evdə insan rahat belə çəkilibdə mənim anam gəzə bilmir. Mən çox ürgünəm. Amma mən Baydinlər üçün nə etmişəmsə, onların mən pul verirəm. Mənim anam onu götürüb xərcləyir. Hə, ə, deyirəm ki, ay məməm, mən onu vermişəm ki, sən ürəyin nə istəyirsə alasan. Deyir ki, sən o qədər əziyyətən qızın, o qədər yoxsuz gecələr, bütün günü yollarda sən, mən o pulu deyir, xərcləsəm, nə deyir. Deyirəm, bəs onda nəyə yığırsan sandığa? Kimə saxlayırsan onu? Mənim bax belə gözəl vədiimlərim var. Mən ilk dəfə on qonlarsız, masamın arxasında onlar oturmuyor, amma Hacxan sənə təşəkkür edirəm ki. Bu gün Düz baycayı hiç kimse evez etmez, e, eski, ama benim Allah rahmet eylesin, Allah diri dünyasını versin rahmet eylesin. Neyse bayağı çok danışmayacağım, onlar bakın herifin. Demek... ...ana, atana düzdür yerini istenir mi? Adamın... ...bir canı... ...canın, bağlı şuba, bahalı maşın... bahalı ev, işte ev... ...kızıştırabilir. Onun insan, ruhun... bəlkə qızışdırə bilmər. İnsan ruhun mərhəbancılığı, insan ruhun məhəbbət, sevgi, diqqət, qayğı, nəvaziş bunlardır. Bunlar da qızışdırır. Uşaq adı ata onu burada yoxdur. Bəki də xeyrlisi belədir. Bəki də belə daha yaxşı imiş. Bəcün Allah belə məsləhət bilib belə, belə də olsun. Ona görə də şükür bu günə deyək. İstənilən var, istənilən vaxt. Əgər eğer birine elimiz satırsa he, o oh, o oh. yine şu şu bugün bugün yine e, ve bugün çok korktum dedim ki Allah ben <laughs> <laughs> çünkü ben biraz çok hem ve bir de hakikaten yani ben valideynlerim siz özümün bir günümü tezahür ediyor. Ona göre de ne yapıyorsun? <laughs> <laughs> Neden ağlıyorsun? Bilirim çok kızdıysan ama ağlama bence Allah ağırı getməsin. Şükür Allah'a. Şükür Allah'a ki yanındadılar, sağlam oldular, sağdılar. Allah dünyasını e, dəyişən analarımıza, atalara qəni-qəni rəhmət olsun. Arşı. Yerdə qalanlara can sağlığı. Kəş, yəni bizim hisslərimiz çox, ruhumuz çox yaxındır. Kə, birdən deyirəm evdəki Allah nə olardı? Allah anamə heç olmasa bax bu ana qədər biraz ömür verərdi ki, mənim bu günümü görərdi, mənim balamı görərdi, mənim bu yaxşı günlərimi görərdi. Bax bu cəmahatın xalqın mənə olan sevgisini, mənim bax bu yaxşı günlərimi görərdi. Nə bilər bir də yəni bu şeyləri hamımız yaşayırıq. Hisselilik, yəni duyuruq, amma niyə ağlayırsan? Arzu Allahdan çox. hər zaman dua elə, sağlamat olsunlar, ol, həmişə yəni sağ diri sağ səsləri gəlsin hər zaman. Mən... Sağlamat səsləri gəlsin, ol, bəs elədir arzu. Ol, ol. arzu. Kəş, Kəş sən görəydin bu gününü. Mən ona görə xoşbəxtəm ki, mən vaidinlərimə istediklərini göstərdim, yaşatdım. Allah məni oşa salır dünyada. Bir dəfə mən məsələn 2023-də dekabrın son günü bütün mənə pisliyi edənləri içimdə çıxdım çölə. Dedim, "Ya Rəbbim, mənə kimlər pisliyi edibsə, mən onları bağışladım. Sən də bağışla onların." Bir bir şəxsi bağışlamadın. Kimlərinsə adından istifadə edib Müharibənin o qələbə günü mənim valideynlərim ekran qarşısında oturmuşdular. Sevincli idilər. Şəhid verdikləri torpağın azad olduğunu, yurtlarının yuvalarının azad olduğunun sevinç gözyaşlarını tökürdülər. Həm də qızını efirdə görməyisi, çünki qızı illərdir mübarizə aparırdı yazıları ilə, xarici ölkələrdə sərgilər keçirirdi Xocalı soyqırımı ilə bağlı. Amma birisi məni o onu məbalamış. Mən türk kanallarında çıxı başqa adlardan istifadə edərək. Sadəcə öz marağı üçün. Mən bir o şəxsi bağışlamadım. Çünki bilirsiniz niyə? O mənə görə yox. Mən mən onsuz da baydinlərimə gözəl bir həyat bəxş etdim. Allah niyyəti ilə onların o evindən də gözəl evdə yaşadılar. Bütün ömrümdə bir dənə onların o arzusunu gerçəkləşdirə bilmədim. Və o arzunun qarşısını kəzəndə şəxs başqa adamların adından istifadə edərək ha biləsiniz. Xırda adamlar xırda hisslərlə olurlar. Onlar qısqancdılar. Onlar həmişə başqa özündən yuxarılar adı çəkər, amma özlərinə nə idi? Bir o şəxsi bağışlamadım. Onu da bağışlamamamın bir sebebi var. Ata anamın sevincini, son sevinçlerini yaşatmamıştım. Ata anama göre bağışlamadım ve ömrümün sonuna kadar hatta o dünyada bile ahım üzerindedir. Bir insan ahdan korumalıdır. Dünyada vay o insanın halına ki bir ah çekilir. Və insanlar bir də şeyi bilsinlər. Bu gün çox gözəl yaşaya bilərsən. Deyirsən ki, xoş gədəmin ahı nədir? Amma əmin olun. Allah məhkəmə yerə çıxmaq üçün günah qazananı qaldırır, e, qaldırır. Onu o qədər qaldıracaq, qaldıracaq, sonra o qədər dəhşətli şəkildə yerə çırpacaq ki. Çünki mənim ahım dağlardadır, dərələrdə. Mənim ən yaralı yerimdir. Yenə deyirəm, xoş gəldim üçün yox, xoş gəldim deyib bu dəqiqədə efirlərdə ən reytinqli verilişlərin, layihələrin rəhbəriyəm, yaradıcısıyam. Mənim efir problemim yoxdu ki. Mən ata-anamın həmən gün bir gözündən kədər, bir gözündən sevinç və mənim ata-anamın arzusunu yerinə yetirmədiyim üçün o ahı, o gözyaşları O dünyaya qədər gedəcək o insanlar, axınca mə həyatım qoydu. Bağışlamayacağam. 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 Sırf ata-anamə görə. Mən ben həmişə deyirəm. Mənim uşağım, atam, anamə ailəmə toxunma. Gəl canım ağ. Gəl mənə gülləni bağ ürəyimdən vur. Amma bir də nə onlara toxundunsa gözümə heç kimsə görünmür. Allah nə isə Öyleyse sabah sabah. Anadan analar için oku ya. O